Ölkəmiz zəngin sərvətləri, rəngarəng təbiəti və əlbəttə ki, bənzərsiz mətbəxi ilə dünyada fərqlənir. Azərbaycan Turizm Bürosu da vətənimizdə qastronomiya turizminin inkişafı üçün Milli Dadlar adlı layihəyə start verir. İlk təqdimat üçün belə bir son müraciət, son işləmə tarixi qoymuşuq. Bu 2021-ci ilin payız fəslidir. Yəni son məhsul dönəmi ilə bu platformanın belə deyək də təqdimatını təşkil etmək istəyirik. Lakin bildiyiniz kimi biz millidadlar.az adlı bir portal təqdim etmişik. Hansı ki, bu onlayn resurs ona yardım eləyəcək ki, bu portal hər zaman canlı olsun və hər zaman Azərbaycan xalqı, bizim icma nümayəndələrimiz, bizim mətbəximizin canlı yaddaşı olan nənə-babalarımız ora bir töhfələrini versin. Burada əsas məqsəd qastronomiya turizminin inkişafı, milli mətbəx nümunələri, təamların hazırlanma və təqdim edilmə ənənələrini tədqiq etməkdir. Azərbaycan mətbəxinin, Azərbaycan kulinariyasının canlı yaddaşı olan insanlar varsa, onların xahiş edirəm, belə deyək də, informasiyalarını həmin portal vasitəsilə daxil etsinlər və ya bizim mütəxəssislər var, onlar artıq bildiyiniz kimi ölkəmizdə də məhdudiyyətlər pandemiya ilə bağlı müəyyən qədər aradan götürüldüyü üçün biz artıq tam sərbəst, rahat şəkildə mütəxəssislərimiz həmin ucqar yerlərə, həmin icma nümayəndələrinin yanına gedəcək və bizim hər bir ingredient və qida üçün tərtib etdiyimiz bir pasport nümunəsi var ki, ora həm tək qida yox, həmçinin qastronomik informasiyaları özündə ehtiva edir, həmin pasport nümunələrini dolduracaqlar. Yaradılacaq portalda elmi materiallar və mütəxəssislər tərəfindən yerli əhalidən toplanan informasiyalar əsasında Azərbaycan üzrə 900 ədəd nümunə pasportun işlənib hazırlanması nəzərdə tutulur. Layihənin məqsədlərindən biri də əcnəbi turistlərə Azərbaycan mətbəxi haqqında ətraflı məlumat verməklə ölkəyə turist axınını cəlb etməkdir. Bəhram Əcəfquluzadə, Sərçal.